İsrail ordusunun başkaragâh reisi bildirib ki, Suriye, İraq ve Yemen'de yeni Hizbullah'ın yaranmasına imkan verilmeyecek. Konkret az haber verir ki, İsrail ordusu hazırda İran'ın İraq ve Suriye'deki hərbi mərkəzlərinə karşı Çin müharibə arasında müharibə adı altında əməliyyat keçirir. Məqsəd İraq ve Suriye'de daha bir Hizbullah'ın yaranmasının karşısını almaqdır. Yəni İran'ın hazırda əxlaq polisini ləğv etməsi kimi müasirlik təqdimatları onların əsl xislətini gizlətmir və ətraf ölkələr bunu yaxşı bilir. İran azad cəmiyyət modelinə mərhələli keçid aurası yaratmaq yaxud bunu dünyaya sırmaq fikrindədir. Sadəcə dünya farsların nə yuvanın quşu olduğunu çox yaxşı bilir. Ona görə də onların məsumiyyət cəhcəhləri ya da qaqqıltıları kimisə inandırmır. Çünki azad cəmiyyətə keçən karə az yaşlıları öldürməz, etirazçılara edam qərarı verməz.